problem deyəndə bizim bu baş həkim tərəfindən, Cəlləbərdə mərkəz baş həkim tərəfindən, bir də ki, bizim Təzəkənd kəndin kənd sovet tərəfindən. Məlumatlar verilib ki, deputat Elman Nəsirova, gör vəziyyət budur, gör özün gör reklam edir, ne edir? Yaxşı, bu adam iştirakçıdır, müharibə iştirakçıdır, bir də qalpası var. Hə, yaxşı, xeyir ola bu. Bu vətən uğrunda döyüşür də yəni. Canım qurban olsun vətənə. Bu nə deməkdir? Uşağı götürüb, məsələn, ortalıqda həkim deyir ki, əlindən forma, məsələn, çıxmır əlindən. Nə bilim, hər bir geyim, yəni gəlir, nə eləyir? Xeyir ola, nə üçün də alır? Hasan deputat gəlib ki, məsələn, yanaşıb bu işə, görməli, balam, xəstəmin nəyi çatmır, nə var? Adam xəstəyə gələr, yaxın. Gələr, hə, özü yaxından tanış olar, görün, balam, bu xəstənin nəyi çatmır, nə var lazımdır, nəyə ehtiyacı var? And olsun Allahın birinə, yenə deyirəm, 40 gün boğuldu da 40 gün müharibədə olan vaxtı. Düzdür, əzəb eləyib, razıyam bu torpaq üstündə olub, onun borcudur getmək. Bir nəfər məmur olsun, qapısını açmayıb. Bir nəfər olsun. Uşaqlar gördünüz, iki nəfər uşaq oldu, az yaşlı iki nəfər uşaq, balaca. Az qalıb evin içində. Alardan yardım gəlib. Uşaqlar, məsələn, tanış uşaqlar var. Ərzaq göndərir. Ki, azından ölməsinlər də. Yəni, uşaq evdə yoxdur, dolansınlar. Tanış adamlar var, hazırdır. Hazır, Kərbala idi, nədir? Hərəsi 20 manat, 50 manat. Yəni, kömək edir, güc nələ çatıb, apar, ver uşaqlarına, qoy, aynı yol alsınlar. Yəni, acılar ölməsinlər. Amma ki, bir nəfər olsun, bu qapını açmayıb. Ki, görməli, balım, nədir onlar, nə deyirlər. Qədə qaldı xəstəliyinə. Xəstəliyinə. Yaxşı. Xəstəliyə niyə yanaşmırlar ki? Nə olub? Həkim yanaşmır, malcı olub maldır. Başlarda, beyində başlarda damarda genişlənmə var. Travma var başda, onunla problem var. Bunu, yani, bunu eləmək lazımdır. Kim eləyəcək? Bu yanlış məlumatlar nə üçün verilməlidir ki, bunu deputada? Bunun əvvəli gəlməli də maraqlanmalıdır da xəstəni. Ki, görək mələ balam, bu nədir bu, nədir? Bunu xeyir ola bunu sosial yardım kəsməkdir. Nə səbəb kəsməlidirlər? Deyir, hökmanı yuxarıdan deyiblər ki, bu nə deyir, bu ekspres nə deyirlər, bitər ona. Kağız var, Ekipres. Gör, hökmən ekipres olmalıdır. Ekipres. Yaxşı, bu adam vuruşub da orada, vuruşub yaralı halda. Deyir ki, orada şəhidlərə dala görə dözə bilməyib gedib də, müharibədir. Hə, xeyir ola bu, nə səbəb baxıb, bu deyirlər ki, belə oldu, filan oldu. Bu uşaq iştirakçıdır da bu. Nə üçün kömək eləmirlər? Hökman gərək o kağız olmalıdır iminlə. Yaşad fondu da deyir ki, sənət olmalıdır ki, baxmaq ölsənə, deyir, biz deyir ölsən. Sağ olsun, Möhsərən prezidentimiz həqiqətən də dəstək olub millətinə, onunla bütün hərbi cəhətdən, hər şeyə dəstək olub. Genə də millətin, Azərbaycanı, onun sayısında Azərbaycan rəli gedib. Prezidentimiz sayısında. Amma mən baxıram ki, prezident deyir orada, əməl deyir, olunsun. Amma məmurlar burada bəziləri əməl eləmirlər. Bu daha. Bunların sosial yardım yemək olar. Az yaşı uşaqdır. Mən özüm də xəstəyəm, bu da. Bir də ailə uçanda hamı xəstəyəm, bu da. Ən cürəbə çıxar, bana fərdi çıxar cürəbə olaya. Mən özüm də xəstəyəm. 70 gün daha da Bakı, topçu başı budur. Mən özüm çap cürəbə olaya. Çap cürəbə olaya. Hamısı mənim bədənim, zədim xəstədir. Mən özüm də xəstəyəm cürəbə. Mən özüm də ehtiyacım var həkimə. Ancaq heç nə. İmkanı olmuyor vaxtacan. Yoxlasın harada 80% xəstəyəm. Mən nə qarım mən zalim oğlu. Nəfər dolandırım. Mən ancaq öz evimi də, öz uşaqlarım gəlindir. Xaric edirəm adəsi qurumlar, uşağım övladıma kömək eləsinlər. Bunu malicəsinə, onların, bunu nə lazımdır, bunu dəyərləndirsinə heç olmasa. Bu nə üçün axı bunu işıqlandırsınlar da görək. Nə deməkdir bu? Kimdir yəni, məsələn,
Bunun deftası olsun, bunun olsun baş həkimi. Yaxşı baş həkim nəsin axı yanlış məlumat verməlidir. Pramoya baş həkim yuxarı nə işləyir? Ki olub belə şey. Haçan olub? Uşaq bilənsi xəstədir, travma alıb başdan xəstəxanada. Sənəd də var. Deyir qadir deyəsə yanlış məlumat deyir, Lənkərana getməlidir. Lənkərana getməlidir. O psix xəstəxana, dəlxanaya. Bu adam yatmalıdır, xəstəxanada malzı olunmalıdır. Xahiş edir, vahadətli qurumlar, biz olmasa buna baş çərsinlər daha. Bunlar and olsun, Allah heç yok yoxdur. Bunlarla yemək olar falan. Sosial belənsiyə düşür. Az yaşlı uşaqlardır. İnanıram ki, möhtərəm prezidentimizə Allah qoysa bunu inşallah bu uşaqların dayanında duracaqdır. Bunlara kömək əlini uzatacaqdır. Hər şey var, Allah'a şükür. Prezidentimiz sağ olsun, möhtərəm prezidentimiz dəyərləndirib. Medal da var şükür Allah'a. Hər şey yanıb dəyəndir. Bir dənə qalıb o cəhətdən, hökman deyirlər yuxarıdan, o kağız olmalıdır, ondan sonra biz müalicə yönəltməliyik. Olub da bu. Hospital şəhadətləndirməyib. Getmiş yol komissiyadan keçmiş. Papalinlə gedib orada. Papalinlə olub orada müalicəsi. Orada baxıblar onunla. Bütün dərmanlar. Yoxlanışdan keçib hər şeydən. Dərmanlara. Prost gəl görürsən ki, yer olmayıb həmin vaxtda. Ha, baba bu kağızı veriblər ki, sosial yardımdan gəlib ki, bu kağızı biz də apardıq bu Cəlilabad rayonuna. Dedi ki, imtina avrılıb, bir illik bizə, baba bu kağız gəlib bizə. Bizə bu kağız gəlib ki, sizə olmaz. Sosial müdafiə fonduna məktub göndərmişdim, sosial müdafiə yardım almaq üçün. Mənə bu sənədlər gəldi. Rəsmi peçatı yoxdur, Zəkə müəllimin peçatı yoxdur. İmzası da, Zəkə Mirzəyevin heç imzası da yoxdur. Yalandan həqiqətən gəlib ki, sənə iş yerin olmalıdır, saxta. Sən iş yerin olmalıdır, ağzına gələni yazıb. Güya ki, mənə sosial yardıma imtina vurulub ki, güya işləmişsən haradasa. Rəsmi iş yerin olub, nuzlu kimi. Amma ki, halbuki mənim heç yerdə iş yerim olmayıb. Mən bir dənə buradan İlham Əliyev cənablarına və Mehriban Əliyev xanıma xahiş edirəm ki, mənim övladımın arxasına dursun, mənim övladıma kömək əlini uzatsın. Mən də burada sual deyirlər ki, mənə, uşağa deyirlər ki, güya bu hansısa bu xəstəlik ekspertiza kağızı olmalıdır. Xəstəlik kağızı bununla, kağızı olmalıdır. Papa əlində verilib, deyib gələcək bura, gəlməlidir. Hələ onlar göndərməyiblər. Hansına deyirsən, deyir ki, güya hökmalı kağızdan olmalıdır. Xahiş edirəm, bunun az yaşlı uşağı var. Və yaxud da burada idilər, yanımda iki nəv uşaqdır. Sosialında kəsirlər. Xahiş edirəm, yenə Mehriban Əliyev, İlham Əliyev cənablarına. Onların sosial yardımla köməli göstərsinlər. Vallahi Quran haqqı dolanılmıyor. İmkanları yoxdur. Mən özüm də ikinci qrup əlindim, mən özüm də xəstə adam. Ayağım xəstədir, vallahi Quran haqqı. Heç bir imkanım yoxdur, kömək əlindən. Adi bayram vaxtı gediblər, oradan buradan nisiyə götürüb bayramı keçiriblər. Vallahi evlərində bir köpü olmayıb, imkan olmayıb. Yenə xahiş edirəm, prezidentimizdən onlar, bunu inanıram ki, bunu işlandırılacaq. Köməli əl uzadacaq bunlara. Ki, kömək olunsun, bunun malicəsində də kömək olunsun. Malicə alsın, bunun başında da problem var. Zədə alıb, başında var. Onlar bunu, ehtiyacı var yəni həkimə. Həkimə gedirsən, həkim deyək, hökuman yer yoxdur, nə bilim, harasa göndərəcək. Vallahi, Quran haqqı heç bir imkanımız yoxdur. Heç cürə, bir qəpiyin olsun imkanı yoxdur, harasa gedir, hansı xəstəxanaya. Mən bunu inanıram ki, yenə İlham Əliyev cənablarına, İlham Əliyev cənabları boyda Azərbaycanı indi çətinliyinə valla rəl aparıb, ondan sinəsini verib qabağı, o səhv dediyim kimi necə, polun hamısını çinində daşıyıb aparıb, Azərbaycanı işıqlandırıb. Yəni, bunu inanıram ki, bu çətinliyində ötəsindən gələcək ki, bunu aydınlaşdırsın, görək hələ bunlara kim kömək eləməlidir. Hala gedirlər, deyirlər, kağızdan olmalıdır. Ekspertiza kağızdan olmalıdır. Yaxın durmurlar. Ünvanını sosial yardımla kəsiblər. Xahiş edirəm, bu araşdırılsın, buna kömək olunsun buna, bunlara. Vallahi donana bilmirlər, and olsun Allah, donana bilmirlər. Dövlət sosial fondundan gəlib, güya bunun, güya iş yeri var bunun. İş yeri yoxdur axı bunun. Harada iş yeri var? İş yeri olmasa, iş yeri yaxşı, bu tak ki var. Yaxşı, bu nə iş deyil, yaxşı. İşləm, yoxsa onda iş yeri varsa, bu sosial, madəm iş yeri varsa, sosial adım neyinir? İş yeri yoxdur, bunun içindən də yəni. İş yeri, xəstə adamın iş yeri var. Hansı kitab da yazılıb.
Xahiş edirəm sizə artıq dərəcədə bu araşdırılsın. Prezidentimiz yenə deyirəm, buna bunlara köməyini uzadacaqdır. Kömək az yaşlı uşaqları var 2 dənə. Yenə deyirəm indi inşallah gözləyirəm də salamatlıq olsun. Allah prezidentimizə saf can versin, uzun ömür versin. Şəraitim bu gündədir. Yəni qaynasamın öz tikdiyi yerdə yaşayıram. Müvəqqəti olaraq. Budur, qapım budur. Mənim şəraitim çox pis vəziyyətdə yaşayıram. Xəyirli xəyirli. Yox, evi də özünündür. Da indi qanatasındır, baldızın evidir, müvəqqəti. Evin sənəti də var, sənət də yox, hər şey yoxdur.